Şirvanşəhəri Pramxor Barak tipli yaşayış massivində yaşayan sakinlərin 4 ildir ki problemlərinə əlac tapılmır. Massivdə yaşayış üçün heç bir şərait yoxdur. 2010-cu ildə kürsanın daşması nəticəsində bina yarar sala düşüb. Elə o vaxtdan da bina sakinləri kirayələrdə yaşamaq məcburiyyətində qalıblar. Bina çiy kərpizdən tikildiyi üçün bəzi yerlərində çat əmələ gəlib, dam örtüyü çöküb, rütubət və şəraitsizlikdən xəstəliyə tutulublar. Aldıqları təqadü isə dərman preparatlarına xərcləyirlər. Sizlərin ürtüləsindən adam kimi yatırıq, heyvan kimi dururuq. Üzümüz, gözümüz, çıb olur nə boyda. 100 manat pensiyalım, onu da para verirəm. Şəkərin iğnəsində dərmanı yaman günə. Qonum qonşuya hamıya ev tikirib, bizə yox. Bu nə ilə əlaqədədir? Harada müraciət edirik, bir cavab yoxdur. Qonşu evlərdə Kürd aşqınlarının zərər çəkmişləri ev tikilsə də, Bəşir kişinin səsini eşidən yoxdur. Dəfələrlə aidiyyatı qurumlara müraciət edib problemlərini anladıblar. Hər dəfə onlar üçün yeni bina tikiləcəklərinə söz verilib. Lakin 4 il keçsə də indiyədək evin heç bir nömrəsi də atılmayıb. Yalnız 2010-cu ildə onların müvəqqəti kiraya qalmaqları üçün 800 manat məbləğində kompensasiya ayrılıb. Hal-hazırda Şahbazov Bəkir çarəsizlikdən düzəltdiyi Malqara damında özünə yaşayış qurub. Həyat yoldaşı zəlil xəstəliyindən əziyyət çəkir. Sonra payız ayında bizi çağırdılar, 800 manat dedilər kira pulu verin. Yaxın zamanlarda sizə ev tikili veriləcək. Bu kimlərə ki ziyan dəymiş, onlar üçün evimizin qabağında, arxasında, böyründə onlara evlər tikilib. 4 ildir biz acınacaqlı vəziyyətdə yaşayırıq. Hal-hazırda onlar verdiyi 800 manata mən mal damın remont təmir eləyib, bu dəqiqə orada yaşayırıq, ev tikilmir. Bütün sənədlərimiz də var. Amma nə vaxt tikiləcək bilinmir. Yerli icra hakimiyyətdə 4 ildir ki, bir dəfə də olsun bizi ilə maraqlanmayıb. Hörmətli prezidentimizdən xahişimiz odur ki, bir də özü nəzarət eləsin buna. Hörmətli prezidentimiz fərman verib, pıl ayırıb, bir dənə içi kərpicdən ev qalmasın. Bu da ki, təbii fəlakət nəticəsində olur. İndi bina sakinləri nə edəcəklərini bilmirlər. Yenə də ümid ilə hökumətin nə vaxtsa onları yada salacağı günü gözləyirlər. Hilal Nəzarov, Heydər Cəfərov, Xalq Xəbər.